Əziz dostlar, xoş gördük. Xırdalan şəhərinin mərkəzində, əsas prospekt yol kənarında, Heydər Parkına, əsas prospekt yoluna yaxın bir ərazidə, Ülker Lahmacunun binasında yeni bir mənzilimiz satışa çıxdı. Ümumi sahəsi 78 kvadrat təşkil edir. 3 otağa düzəlmədir. Qanuni 2 otaqdan 3 otağa düzəlmə. Kupçalıdır əziz dostlar. Bəzi əşyalı satılır. Bu otaqdakı bütün əşyalar çıxır. Çılçıraq, kondisioner və pərdələr qalacaq əziz dostlar. Mənzilin 2 eyvanı var. Bütün otaqlardan eyvana çıxış var. Xırdalan şəhərinin mərkəzində əziz dostlar. Təzə bazarın tam yaxınlığında yerləşir. Qupçalı da əziz dostlar. Yeni tikili 12 mərtəbəli binanın 4-cü mərtəbəsində. Əsas qapıdan giriş hissədən başlayaq. Biraz işıqlanma zəifdir. Belə bir dəhliz hissəsi sağ tərəfdə qardırob şkafı yığılıb. Evin isitmə sistemi kombidir. Kondisioneri var burada. Mətbəx hissəsi. Bahalı materialdan mətbəx mebeli yığılıb əziz dostlar. Ümumi sanuzeli geniş və dərin ölçüdə. Binanın sürətli müasir 2 lifti var. Burada uşaq yatağı otağıdır əziz dostlar. Bu otaqda bütün əşyalar qalır. Və bu otaqdan digər eyvana çıxış var. Eyvan hissəsi cam balkonla bağlanıb əziz dostlar. Xırdalan şəhərinin tam mərkəzindədir. Kupçalıdır. Salib seçilən elit binalardan birindədir. Və sonda digər otağı təqdim edim. Böyük yataq otağı. Bu otaqdan da eyvana çıxış var. Sadəcə olaraq bu mebel qabağını tutur. 055 244 66 65 nömrəsi əlaqə saxlayın. Satışda mülkünüz varsa bizə müraciət eləyə bilərsiniz. Nömrəm profildə qeyd olunub. Satışda mülkünüz varsa müraciət eləyə bilərsiniz. Bugünlük bu qədər.